Hələ başa düşmürə talış nə deməkdir. Talış bilmir nə deməkdir. Qoç bircəmə. Az bürc deyil o talış. Ay Allah, elə yapışıb mən qoç bircəyəm. Bürc başqa şeydir. Qoç bircəyəm mən. Ay Allah, niyə belə təkər doğdum ay Allah. Atasını görüb heç pis mənada demirəm. Yenə başladı qaşqaldaq suallar cındırın balası. Başladı işə. Yenə tüpürüm sənin sifətinə dönən. Tüpürüm sən? Şəhirlə. Düşür, yıxı, düşür. 6 il atası soğub itin dalına çıxardıram mənə verdiyi suala bax cındırın balasını. Görüb, sizin evdə görüb. Əşəbdə şiyib mama. Ha. Dik, mamanı yanına dik. Get babamın yanına. Başqa yan, başqa canlıya, hadi. Hadi başqa canlıya, hadi. Hadi, hadi, yalla. Yalla. Qorxursan, ha, məndən yəsən. Qorxuram, qorxuram səndən. Qorxursan, qorxmayacaq. Yemək bir, yemək bir aşk.